Dedim ey belə var olsun Qarabağay dərdin alım ey belə nəcəb safadın ey başa xaçın axar ay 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 qarqaş. Elə göyçəqar əlindən ey zara gəlibdi buğa nəsrət çəkər ay ay qarqaş. Balam elə göy çəqar əlindən ey ay bala bey zara gəlibdi buğa nəsrət çəkər ay ay qarqaş. Dedim ey belən ahın gezer ey səngə verər mərdanan ey mərd oğlun qəhrim çəkər mərdanan. Ədə mərdid meydandan ey durar mərdanan bu qənnət yapşar ayağa qarqar abalan. Dedim ey belə mərd it meydandan eş ailələn ey durar mərdala elə müxənnət yapşar aya qadar qaraya qadar qay. Qəddin ağala sən lazımdır ki neyi belə qərb çölün alasan incidirsən sənin ayağa qarqar bala. Ne demək lazım bu bir ay bala mey qərb çölün alasa incidirsən sənin aya qaqar qaraya qaqar qaraya.